Hər vaxtınız xeyir olsun Günel. Bugün Yasamal rayon məhkəməsində 1991-ci il dekabrın 22-sində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən, günahlandırılan əslən erməni olan Vagif Xaçatryan Xaçatryanın məhkəməsi keçirildi. Təxminən 1 saat davam etdi və bu məhkəmə Bakı Hərbi Məhkəməsinin sədri, daha doğrusu hakimi Zeynal Ağayevin sədirliyi ilə keçirildi. Dövlət ittihamını müdafiə edən Baş Prokurorun xüsusi işlər üzrə köməkçisi Müqəddəs Sultanov təmsil etdi, iştirak etdi. Eyni zamanda Vagif Xaçatryan vəkillə də təmin olundu. Onun vəkili Natiq Bəybalayev idi. Həmçinin təqsirləndirilən şəxs tərcüməçi ilə də təmsil olunmuşdu. Məhkəmə prosesində zərər çəkmiş qismində zərər çəkmişin hüquqi varisi iştirak etdi. Bu Xocalı sakini Hüseyn Hümbətov idi. Onun atası Kərim Hümbətov məhz Xocalıda, Meşəlidə qətlə yetirilib və şəhid olub. Digər zərər çəkmiş qismində isə Xocalı rayon icra hakimiyyəti nümayəndəsi Murad Hüseynov çıxış etdi və bütün bu proses, məhkəmə prosesi onlara izah olundu. Əvvəlcə Vagif Xaçatryan məhkəmə zalına gəldi, hakim tərəfindən ona ittiham bir daha səsləndirildi. Eyni zamanda onun hüquq və vəzifələri izah olundu, Vagif Xaçatryanın anket məlumatları dəqiqləşdirildi və qeyd olundu ki, Vagif Xaçatryan 1953-cü ildə Xocalı rayonunda anadan olub və hazırda işləmir, 70 yaşı var. Bütövlükdə məhkəmə ilə bağlı, məhkəmənin nəticəsi olaraq həbs qəti imkan tədbiri Vagif Çerkezoviç Xaçatryana bağlı dəyişməz olaraq qaldı və onun cinayət işi üzrə növbəti məhkəmə prosesi, məhkəmə baxışı oktyabrın 17-si səhər saat 10-a təyin olundu. Qeyd edək ki, Vagif Xaçatryan Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 103, 107 və digər maddələri ilə soyqırım törətmə, həmçinin deportasiya etmə, məcburi köçürmə maddələri ilə ittiham olunur. Bütövlükdə o 1991-ci ildə Meşəli kəndində 25 azərbaycanlını qətlə yetirib, 14 nəfəri yaralayıb, həmçinin 300-dən çox insanın deportasiya olunmasında torpağından didərgin düşməsinə səbəb olub, eyni zamanda həm kənd sakinlərinə, eyni zamanda dövlətə küllü miqdarda ziyan vurub. Hələ ki, bizim çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Buyurun, söz sizdədir.